Hörmətli izləyicilərim, sizə bir dənə villa göstərəcəm. Sona qədər izləyib, fragmanını zaten görmüşsünüz. İndi keçək təqdimatına. 17 sotun içində təptizə tikilmiş bir villa. İçində, villanın daxilində, çöldən əlavə 40 dərəcə istilikdə olan hovuzu, qış üçün. Finski sauna. Təptizə, yəni bunu tökmək istəmirəm, bir dənə alov çıxacaq burada. İstifadə olunmamış bir villa. Mərdəkanda düz makaronlu fabrikin gedən yol var. Oradan sağa girəndə dəhşət bir dənə villadır. Keçək mən sizə bu villanın içini göstərdim. Sonra fasad görüntüsünü göstərəcəm. Deməli, burada var idi saunamız, isti polumuz, hovuzumuz, sanitar qovşağımız, vaqonlu reysin qapımız, şəbəkə. Bax, bura gəlir, çatır əsas məsələyə. Saunadan çıxırsan, burada yiyib içirsən. Mətbəximiz yığılıb, qaz sobamız qoyulub. Qonaqlarla burada qəşək bir dənə gürcü sosiskasına sarinla bir dənə pivə filan da özünüz bilirsiniz də. Konfet. Villanın girişidir. Evdən əlavə qonaqların üçün gəlirlər, girirlər bura. İndi mən sizə villanın özünü göstərəcəm. Zarafat deyil, 17 sot. Görünə boydadır. Çöl hovuzu. Arxasında əkin biçin üçün ya stadion üçün əlavə yer. Qazon vurublar, ağacları əkiblər. Nə istəsəz burada zövqə görə düzəldə bilərsiniz. Maşın qarajı oradadır. Qış mətbəxi buradadır. Villamızın fasad görünüşü, modern görünüşü belədir. Baxmağa dörd göz istəyir. Gecə burada olan işıqlarla yanır. Plekan olub işıqlı. Gözəl görüntüsü var. Villamızın içini mən sizə göstərdim. Dəyərli izləyicilərim, hol hissəsidir. Paltar şkafı, birinci mərtəbədə mətbəxi. Mətbəx mebeli yığılıb. Mətbəxdən bir dənə də verandaya çıxışı var. Tam açılır o hissələr. Proyekt olduqca qəşəng proyektdir. Adama ləzzət eləyir. Bu hissədə bizim zalımız var. Neo klassika təmir. Bax, budur. Ən müasir dəbli təmir budur, dəyərli izləyicilərim. Bağ evi üçün də xüsusi vid verir də belə təmirlər. Yuxarıda yataq otaqları var, onları göstərəcəm. Amma burada əlavə sanitar qovşağı bir. Baxın, bura zəhmət olmasa. Qardrob otağı, daha doğrusu çamaşır otağı. Bura nəzərdə tutulub villada. Bir yataq otağı. Bura nəzərdə tutulub birinci mərtəbədə. Üç yataq otağı da ikinci mərtəbədə. Tam yeni proyekt, yeni təmir, yeni bir villa. İkinci mərtəbədə bizi qarşılayır. Nə? Komen. Tüklər demişən şomen. Şomeni. Baxın, bir dənə gözəlliyidir də. TV student, yəni televizor atdığı və şomen. Dəhliz, yataq otaqları. Bu bir yataq otağı. İçində tam müasir geyim dolabı, mebellər də yığılıb. Onun yanında hamam otağı. Hər evə lazım. Hər evə lazım. Hər yataq otağında bunlar vacibdir. Tam olmalıdır, gözəllikdir. İkinci yataq otağı. Nə maraqlıdır. Bir dəqiqə, bir saniyə. Geyim dolabı. Bağlanır.
Evin mimarı havalıdır da yani. Baxın, geniş bir qəşəng dizayn işləyib evdə. Ümumi hamam otağı. Bu növbəti yataq otağıdır. Balkona, balkonu var. Balkondan gözəl o mənzərə görsənir evin arxasında. Bu isə villamızın növbəti və sonuncu yataq otağı. Neoklassik dəmir. Deməkdən yorulmuram. Emosiya, sadə. Sadə, şıq, əzizləcələrim. Sənədləri tam qaydasındadır. Heç bir problemi yoxdur. Alqı-satqıya hazırdır. Elana qoyulan qiymət şablondur. Real alıcılar zəng eləsin. Yaxşı endirimli qiymətlə bu villaya sahib olsunlar. Nömrəmlə əlaqə saxlayın. Görüşərik növbət çəkilişdə. Sağ olun.